Salam, bugünkü mövzumuz aybaşı zamanı ağrıkəsicilərin qəbulu, ağrıkəsicilərin qadın orqanizminə yan təsirləri, sonsuzluq və s. problemlər yaradırmı? Bir çox qadınlarımız aybaşı zamanı ağrılar səbəbindən vaxtaşırı ağrıkəsicilər qəbul edirlər. Bu ağrıkəsicilərin aybaşı sikli və sonsuzluqla heç bir yan təsiri və əlaqəsi yoxdur, yəni istifadə oluna bilər. Sadəcə olaraq bir nüansı vurğulamaq istəyirəm ki, ağrıkəsicilər uzun müddətli kör-köranə və çoxlu miqdarda istifadə olunmamalıdır. Yəni bir çox qadınlarımız uzun illər aybaşı zamanı, yəni ovuc-ovuc ağrıkəsici istifadə edirlər ki, bu düzgün deyil. Çünki hər menstrual sikl zamanı olan xroniki ağrıların bir çox xəstəliklərin səbəbindən ola bilər. Xüsusilə endometrioz xəstəliyi, müxtəlif yumurtalıqlarda kist və yaxud da ki, uşaqlıqda bir miyom, böyük ölçülü baskı yapıb ağrı verə bilər. Digər tərəfdən çanaq boşluğunda varikoz genişlənmiş damarların olması xronik çanaq ağrıları, xüsusilə aybaşı zamanı kəskinləşən ağrılara səbəb ola bilər. Ona görə də əgər sizdə uzun müddətli hər aybaşı siklində kəskinləşən ağrılar olursa, yalnız ağrıkəsici içərək ötüşməyin, mütləq şəkildə müayinə olunub bu ağrıların səbəbinin araşdırılmasına çalışın. Sağ olun, salamat qalın.